Gələn il 2024-cü ildə Azərbaycanda minimum pensiyaların məbləği artırılmayacaq. Hesablama Palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsinə verdiyi rəyində bu məqamlar öz əksini tapır. Qeyd edilib ki, ancaq bu il 280 manat minimum pensiya alanlar 2024-cü ilin yanvarın 1-dən indeksasiya ilə 280 manatdan Çox pensiya alacaqlar. Xatırladaq ki, bu il, yəni 2023-cü ildə də Azərbaycanda pensiyaların minimum səviyyəsi 280 manatdır.